kuantitatif fonksiyon. Kuantitatif fonksiyonun bilinmiş açılığı ax kvadrat üstü gel bx plus c beraber 0. Ümumiyyətlə bu kuantitatif tənliyidir. Ve bu 0 beraber ise buna bir ürün bilirsa, bu artık olur fonksiyon. Deməli, fonksiyon ne dedik ki? 2 dərəcə arasında bir asılılıq özellikdir. Kvadrat fonksiyonu. Ümumiyyətlə biz bilirik fonksiyonun təyin olması ve qiyməti çox olurlar. Fonksiyonun təyin olması neydi? Deməli, fonksiyonun təyin olması da fonksiyonun x, fonksiyada olan x'in alabiləcək qiymətlər çoxluğudur. Və fonksiyonun qiymətlər çoxluğu isə fonksiyada y-in, yəni orijinaldan alabiləcək qiymətlər nəzərdə tutulur. Təyin olmasını deyirik, qiymətlər çoxluğu isə y-in işarə olunur. Fonksiyonun təyin olmasını mənfi sonsuzluqdan müsbət sonsuzluğa, fonksiyonun qiymətlər çoxluğu isə əgər a müsbətdirsə, n-dən müsbət sonsuzluğa, əgər a mənfidirsə, mənfi sonsuzluqdan n-ə qədər. Ümumiyyətlə, burdakı n nədir? Ümumiyyətlə, biz bilirik ki, kvadrat funksiyanın qrafiki necədir? Kvadrat funksiyanın qrafiki parabola. Ümumiyyətlə, parabola y bərabər ax kvadratının qrafiki koordinat başlanğıcından keçir bu formada. Deməli, ümumiyyətlə, məsələn, ax kvadratının dəyişdirsə c bərabər y kvadrat tənliyinin isə qrafiki, məsələn, belə bir qrafik götürək. Belə bir kvadratın funksiyonu qrafikini çəkdik. Ümumiyyətlə, bu parabola, əgər a müsbətdirsə, parabolanın qolları yuxarı istiqamətdədir. Əgər a mənfidirsə, o oldu a müsbət alıb. Bir də a mənfi alıb. Yəni, x kvadratın əmsalı mənfi olur. X kvadratın əmsalı mənfi olur. A mənfi olur. Kvadratik funksiyonun qrafiki, yəni parabolanın qolları aşağı yapmış olur. Deməli, uşaqlar, burada baxaq. Kvadrat funksiyonu bu qrafikdəki bu y-i kəsən nöqtə, bura x, bura y yazsa, bura x yazsa. Deməli, x-i kəsən nöqtə, y-i kəsən nöqtə, funksiyanın qrafikinin hipotenüz nöqtələri və yaxud da ki, diskriminantın, m-in qiymətləri. Hamısına bir-bir baxın. Ümumiyyətlə, funksiyanın x və yaxud da y oxunu kəsməsi həmənki nöqtədə, məsələn, x oxunu kəsirsə, baxın, fikir verin, həmənki nöqtədə x oxunu kəsirsə, bu nə sıfırdır? Y-i sıfırdır. Deməli, y-i sıfır olanda tənliyimiz artıq çevirir kvadrat tənliyə. Funksiyamız çevirir kvadrat tənliyə. Onda biz kvadrat tənliyi həll edə bilirik və o zaman nə alırıq? Kökləri alırıq. Kvadrat tənliyə 2 dərəcə 2 var. Ona görə də y-i sıfır olanda qrafikin qolları x oxunu 2 dərəcə kəsir. Yəni, bu, əvvəlki nöqtədə isə tənliyimizin kökləridir. Yəni, x-1, x-2 kökləri. Bəs yaxşı, bu qrafik, y-i qoxunu harada kəsir? Bu nöqtədə kəsir. Y qoxu kəsir, bu nəyə sıfırdır? X-i sıfırdır. Deməli, x-i sıfır nöqtəsindir. Deməli, aparaq yerimizdə sıfır vurulsun, artıcə sıfır, bərabərdir, s-yə bərabərdir. Deməli, onda x sıfır olduqda y nəyə bərabər olur? S-yə. Deməli, qrafikimizdə bu kəsilən nöqtə s. Burada, ümumiyyətlə, funksiyanın qrafikində dedi ki, funksiyanın təpəsi aradır. Və funksiyanın təpəsində uyğun olan x oxu, yəni x sıfırı, onun absisi, yəni m-i, təpəsində absisi, ona uyğun olan y sıfır, yəni onun nəyi qorunmaqdır. Buradakı m, bu üstünə tapılır, m bərabərdir, mənfi b bölünsün 2a. M isə 4a s çıx b kvadratı bölünsün 4a üstü b hesablanır. Deməli, funksiyamızda diskriminantın halları var. Yəni, əgər bunu yazımda saxlayalım, diskriminant 3 dənə halı var. Diskriminant 0-dan böyük, diskriminant 0-dan bərabər, və diskriminant 0-dan kiçik alır. Diskriminant 0-dan böyük olan tənliyimizin 2 dənə kökü var. Bilirik ki, deməli, orada 2 dənə kökü kəsir. Əgər diskriminant 0-da deməli, tənliyimizin 2 bərabər kökü var. O zaman, əməlki parabola qrafikə x oxuna bir dənə kökü toxunur. Əgər tənliyimizin diskriminantda 0-da kiçikdən, əgər diskriminant 0-dan kiçikdirsə, deməli, orada tənliyimizin kökü, həqiqi kökü yoxdur. Ona görə x oxuna toxunur. Kvadrat funksiyonun birinci hissəsi bu qədər.